Son günlər şəhərdə elektrik enerjisinin verilməsində böyük fasilələr müşahidə olunur. Bunu televiziyamıza müraciət edən sakinlərlə beləbəş şəhər əhaliisi də təsdiqləyə bilər. Hər birimiz yaxşı bilirik ki, ölkəmizdə xüsusi məkanlar və yaşayış obyektləri var ki, orada elektrik enerjisinin kəsilməsi anında bir sıra problemlərə yol açır. Bunların birçoğuna elektrik şəbəkəsinin xəbəri olmasa da, bizim məlumatımız var. Mənzillərdə texniki avadanlıqların yararsız hala düşməsinə səbəb olan bu qəfil kəsilmələr indi də yaşlı təqaüdçülərin qəzəbinə tuş gəlib. Lənkəranda təqaüdçülər rayonda fəaliyyət göstərən bankomatlardan normal istifadə edə bilmirlər. Səbəb elektrik şəbəkəsinin şəhərə fasilələrlə verdiyi enerjidir. Günlər Bankomatlar qarşısında növbələr gözləyən təqaüdçülərin indi bankomatlardan pul çıxarmaları mürəkkəb məsələyə çevrilib. Fakti Kapital Bankın rəhbərliyi də təsdiqləyir. Enerji verilməsində yaranan fasilələr həm əhalinin, həm də onların bank işçilərinin haqlı narazılığına səbəb olur. O məqamda bu yaşlı əhalidir, pensiya müəmimətləri almağa yaxınlaşır, görün bankomatda işıq söndü və məcburdur bu əhali şəhərin bütün bankomatlarını gəzəcək və bu eyni problemdən üzləşir. Və digər tərəfdən biz inkassasiya eləməliyik e, pulla bankomatları inkassasiya edə bilmirik. Elə bankda çəkiliş apardığımız zaman əməliyyatların alternativ enerji mənbəyi olan generatorlarla həyata keçirildiyinin biz də şahid olduq. Bank rəhbərliyindən bildirildi ki, bu problemin müvəqqəti təsərrüsü bankomatlara quraşdırılmış və müvəqqəti enerji təminatına yata keçən qurğulardır. Lakin elektrik enerjisinin böyük fasilələrlə verilməsi həmin qurğuların lazımı miqdarda enerji toplamasına da imkan vermir. Bu da həm bankomatların sıradan çıxmasına, həm də əhalinin haqlı narazılığına səbəb olur. Məsələ ilə bağlı şəhər elektrik şəbəkəsinə üst tutduq. Lənkəran elektrik paylağı şəbəkəsinin rəisi Meqatil Yunusovla gör görüşüb problemin səbəbini soruşduq. Şəbəkə rəisi bildirdi ki, şəhər əhalisinin fasiləsiz elektrik enerjisi ilə təmin etmək üçün artıq bir neçə müddətdir ki, köhnə dirəklərin və xətlərin yenilənməsi prosesi gedir. Bu işlər artıq yekunlaşmaq üzrədir. Enerjinin şəhərdə fasilələrlə verilməsinin ən başlıca səbəbi təmir tikinti işləridir. Bu işlərin görülməsi üçün gərginlik altında iş görmək mümkün deyil. Ona görə də qısa müddətli müstətdiq ki, hər hansı bir xətt açılıb, hansı xəttinə fiderdə iş görülürsə, açılmalıdır o xətt, e, deməli, ayrılmalıdır şəbəkədən, sonra o iş orada davam etdirilməlidir. Ona görə də köhnə dayaqların sökülməsi ilə bağlı, digər şeylərləndə barədə qısa müddətli, qısa müddətli açılmalar olur. Qeydədəki Lənkəranda Kapital Bankın 11 bankomatı var. Pensiya alan təqaüdçülərimizin sayı isə 28600 nəfərdir. İsmail Cəfərlı, Məhəmməd Rəzayev, Əzəm Şabanov xəbər xətti Lənkəran.